Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Vəssalatu vəssalamu alə əşrafil ənbiyai və seyyidil mursəlin. Nəbiyyinə və həbibinə Muhammedin sallallahu aleyhi və alə alihi və sahbihi ecma'in. Rabbi şirah li sadri və yəssir li əmri və ahlul uqdətən min lisani yefqahu qavli. Amma ba'd. Möhtərəm qardaşlar, qardaşımız gözəl bir mövzuya toxundu. Hansı ki, cümə namazının əhəmiyyəti və bir mümin cümə namazı əsnasında nə etməlidir? Yəni, cümə namazı artıq gəlib çatdısa, bir müminin üzərinə düşən, vacib, fərz olan əməl hansıdır? Hər birimiz onu bilməliyik və ona riayət etməliyik. Necə ki, Rəbbimiz Qurani Kərimdə Cümə surəsində buyurur ki, Yə əyyuhəl-ləzînə əmənu, ey iman gətirənlər, İzə nudiyə lissaləti min yevmil cümə'ati fəs'əv ilə zikrilləhi və zərul beyə. Ey iman gətirənlər, cümə günü cümə namazına çağırdığınız vaxt ora tələsin. Allahın zikrinə tələsin. Fəs'əv ilə zikrilləhi və zərul beyə. Yəni, alış-verişi buraxın, tərk edin, Allahın zikrinə səy edin, tələsin, qaçın, deyə Rəbbimiz Quran-ı Kərimdə bizlərə əmr edir. Və sonra nə buyurur? فَإِذَا قُضِيَتِ الصَّلَاةُ فَانْتَشِرُوا فِي الْأَرْضِ Və namaz bitdikdən sonra فَانْتَشِرُوا فِي الْأَرْضِ Yeryüzünə yayılın. Möhtərəm qardaşlar, bu ayət-i kərimə bizlərə böyük bir dərs verir ki, cümə namazının əhəmiyyətini və cümə günü namaza getməyin, namazda iştirak etməyin əhəmiyyətini bizlərə çatdırır. Və cümə namazının əhəmiyyətini bizlərə çatdırır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Əl-cümətü iləl-cümətü kəffaratü limə beynəhun وَالْحَجُّ الْمَبْرُورُ لَيْسَ لَهُ جَزَاءٌ إِلَّا الْجَنَّةِ Başqa bir rəvayətdə də gəlir. الْجُمْعَةُ إِلَى الْجُمْعَةِ كَفَّارَةٌ لِمَا بَيْنَهُنْ Cümə ilə cümə arasında olan günahlar, cümə, o birisi cüməyə qədər arasında olan günahlar bağışlanır. Kəffarədir. Ona görə hər bir mümin cümə namazı saatında, cümə vaxtı yaxınlaşdıqda bütün işlərini təxirə salmalıdır. Bu çox önəmlidir. Bu çox vacibdir. Hər birimizin üzərinə möhtərəm qardaşlar. Yəni, buna səhlənkar yanaşmaq olmaz. İlla ki, zəruri bir hal baş verərsə, o zəruri halda nədir? O artıq, necə ki, alimlər gətirirlər ki, o ölüm halıdır. Yəni, ən sıxıntılı, ən çətin bir haldır. Ancaq qaldı ki, bir müminin hər bir xırda bir şeyi özünə deyək ki, üzr sayaraq, mənim üzrüm var, mən cümə namazına gəlməyə bilərəm və yaxud da ki, müəyyən işdən mənə sıxıntılar var, müəyyən çətinliklər var, baxırsan ki, əslində onu həll edə bilər, onu uyğunlaşdıra bilər, baxırsan ki, bizim zəifliyimizdən, bəzi qardaşların zəifliyindən görürsən, o məsələyə səhlənkar yanaşırıq. Ona görə namazı, bütün namazlara mümin əhəmiyyət verməlidir. Xüsusən də bugünkü xatırlamamız cümə mövzusudur. Vallahi bir şey dərk etməliyik ki, cüməyə getməklə, işimizi tərk etməklə biz heç nə itirmirik. Hər şeydən öncə mümin, müsəlman onu fikirləşməlidir. Fikirləşməlidir ki, Allah subhanahu və tealə huvəl-rəzzəq və zülquvvətil-mətin Ruzini verən odur. Ruzi Allahın əlindədir. İnsan namaza getməklə bir saat, deyək ki, onun işinin bağlı qalması, iki saat onun işinin bağlı qalması Allah üçün o demək deyil ki, onun ruzisi azalacaq və yaxud da ki, insana şeytan müəyyən vəsvəsələr verir. Müəyyən sıxıntılar verir ki, sən bu saatlarda işin ən qızğın vaxtı işi buraxıb getmə və yaxud buraxsan belə ora kimisə
təyin elə növbə ilə qalsınlar və hər şeydən öncə müsəlman, mümin düşünməlidir ki mən nə iş deyirəm, nə iş görürəm və bunların sahibi ruzi verən kimdir? Allah subhanahu wa ta'alənin razzaq sifətini düşünməlidir. Allah subhanahu wa ta'alə bizlərə əmr edir ki فإذا نودي للصلاة من يوم الجمعة فاسعوا إلى ذكر الله. Allah çağırıldığınız zaman cümə günü fəsəv, yəni qaçın, tələsin ona namaza. Hətta nə deyir? Vəzərul bəy'. Açıq aydın bizlərə buyurur ki, alış-verişi tərk edin. Və namazdan sonra yenə bizlərə buyurmur ki, oturun məsciddə, bütün gününüzü məsciddə keçirin. Buyurur ki, فَإِذَا قُضِيَتِ الصَّلَاتُ فَانْتَشِرُوا فِي الْأَرْضِ Namaz bittikten sonra yeryüzüne yayılın. فَسْعَوْ اِلَى ذِكْرِ اللّٰهِ وَذَرُوا الْبَيْعِ Yani yayılın, فَانْتَشِرُوا فِي الْأَرْضِ وَابْتَغُوا مِنْ فَضْلِ اللّٰهِ Allah'ın fəzilətindən bəhrələnin. Biz hələ, mühtərəm qardaşlar, cümə saatini gətiririk, cümənin bir saatini. Ancaq mümin bilməlidir ki, cümə günü nə qədər tez gəlsək məscidə, cümə günü nə qədər tezləşdirsək məscidə getməyi, Allahın zikrinə tələsməyi nə qədər tezləşdirsək, bizim üçün o qədər böyük əcr var. Necə ki, səhih hədisdə gəlir ki, kim cümənin ilk saatında gələrsə, artıq bir bədənə, hansı ki orada bir dəvəni qurban kəsib paylamış savabı qazanır. Görün, nə böyük savabdır. Hər cümə bir mömin, bir müsəlman bu gözəl savabı qazanarsa, da ondan, o günü üçün ondan daha xeyirli nə ola bilər? Bir dəvəni kəsib paylamış, Allah üçün paylamış savabını qazanır. Sonra gəlir ki, daha bir qoyunu və hətta gəlir bir toyğu, sonunda gəlir ki, bir yumurtanı vermiş, savabı qədər, yəni azalar savabı. Artıq imam minbərə çıxdıqdan sonra artıq mələklər yazmanı saxlayarlar. Və təbii ki, cümə günü azandan sonra gələnlər belə cüməsi səhihdir, cümələri qəbuldur. Ancaq ki, onun fəziləti, onun savabı, onun əhəmiyyətli vaxtını artıq itirmiş oluruq. Ona görə cümə günü, möhtərəm qardaşlar, cümə günü xüsusi hazırlaşmaq, o günü necə ki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm gözəl hazırlaşardı, gözəl giyinərdi, gözəl ətirlənərdi və bir yoldan gedərdi, başqası ilə qayıdardı və gözəl xüsusiyyətləri var cümə gününün və biz müminlər, bir müsəlmanlar bu namazın əhəmiyyətini dərk etməliyik. Və görürsən, bəzən qardaşlarımız o namazı iki cümədən bir gəlir. Deyir ki, işim var və o işimi bağlayıb gələ bilmirəm. Çünki nəyə görə? Çünki şeytan insana güc gəlir. Şeytan insanı üstələyir. Necə ki, ayət kərimədə Allah subhanə və teala buyurur ki, şeytan sizi fəqirliklə qorxuzur, kasıbçılıqla qorxuzur, hər zaman insana vəsvəsə verir. Sən bu xeyir əməli etmə, bu xeyir əməl üçün vaxt ayırma, çünki sənin bu vaxtında daha çox ruzi qazana bilərsən. Çünki vəsvəsələrini verir. Hətta birbaşa sənə deməsə belə, öz addımları ilə, necə ki, Allah subhanahu wa ta'ala Qur'an-ı Kerimdə buyurur ki, Ya eyyuhəl-ləzina əmənu, ey iman gətirənlər, lə tətəbi'u xutuvati şeytan. Şeytanın addımlarına tabi olmayın. Addım-addım bizləri istədiyi məqama çatdırır. Hansı məqama? Bir gün gəlir, səni cüməyə gecikdirir. Sabahsı gün gəlir, səni baxırsan ki, artıq çatmışsan cümə namazı qılınıb, bəzən ikinci rükədə çatırsan və beləliklə insan qəlbində
namaza və cüməyə olan əhəmiyyət, sevgi, rəğbət və onun fəziləti ölür insan qəlbində. Və əgər bir müminin qəlbində, əgər o sevgi ölərsə, artıq onun imanı ölər. Onun imanı azalar. Qəlbi ölər. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, bir mümin 4 cüməni səbəbsiz yerə buraxarsa, onun qəlbinə Allah subhanə və tələ möhür vurar. Görün, necə əhəmiyyətli bir əməldir ki, cümə namazı, biz buna səhlənkar yanaşırıq, bəzi qardaşlarımız səhlənkar yanaşır. Müəyyən xırda səbəblərdən cüməni buraxırlar. Cüməni tərk edirlər. Və görün, necə bir təhlükə var ki, bir insanın 4 cüməsini buraxması ilə onun qəlbinə möhür vurulur. Və möhür vurulduqdan sonra artıq o nə deməkdir? O qəlbə heç nə girməz. Sanki ona olunan nəsihətlər, sanki ona heç bir təsir olmaz. Artıq o qəlb ölmüş qəlbdir, bağlanmış qəlbdir. Vallahi itirəcəyimiz heç nə yoxdur. Allah subhanahu wa ta'ala o ruzinin insana bərəkətini verir. Ola bilər ki, sən nəyisə orada itirərsən, ancaq düşün ki, ruzini Allah verir və onun əhəmiyyətli olan onun bərəkətidir. Allah subhanahu wa ta'alənin o ruziyə verdiyi bərəkətdir. Allah subhanahu wa ta'ala İsra surəsində nə buyurur? لِنَحْنُ نَرْزُقُكُمْ Biz sizi yedizdiririk. Yəni, Rəbbimiz bizi yedizdirir. Və hər bir halımızda onu düşünməliyik. Xeyir əmələ getdikdə, zikir məclisinə getdikdə, düşünmə ki, mən zikir məclisinə gedəcəm və ora getdiyim vaxt işim geri qalacaq. Vallahi belə düşünmə. Ora getdiyin zaman Allah subhanə və tealə səni daha da bərəkətləndirəcək. Düzdür, ola bilər, zəruri hallar ola bilər, insan müəyyən səbəblər ola bilər, çıxa bilməz. Ancaq cümə üçün o üzür yoxdur. Ancaq zikir məclislərinə əgər sən ixtiyar sahibisənsə, çalış get, onu buraxma. Yəni, əgər əlində fürsət varsa, əgər sıxıntın, çətinliyin yoxdursa, ona səhlənkarlıq etmə. Və bil ki, ən xeyirli məclisə gedirsən, ən gözəl məclisə gedirsən, hansı ki, o məclisi mələklər əhatə edir. O elm məclisi ki, Allah zikr olunur orada. Yerlərin, göylərin sahibi zikr olunur. Necə ki, Rəbbimiz Qur'an-ı Kerimdə buyurur ki, Fəzkuruni əzkurkum Məni zikr edin, mən də sizi zikr edim. Vaşkuruli vələ təkfurun Mənə şükr edin, küfr etməyin. Ona görə möhtərəm qardaşlar, yəni çalışmalıyıq ki, xüsusən fərzlərdə, cümələrdə səhlənkarlıq etməyək. Sonra da zikir məclisləri harda varsa çalışaq ki, orada iştirak edək, möhtərəm qardaşlar. Və itirəcəyimiz heç nə yoxdur. Yalnız qazanırıq. Yalnız qazanırıq və ikinci bir məsələ, möhtərəm qardaşlar, əlimizin altında olan, əgər işçilər varsa, qardaşlar, namaz əhli varsa, Və onlara da fürsət verək ki, getsinlər, onlar da namazını qılsınlar. Onlar da cümə namazında iştirak etsinlər. Tək düşünməyək ki, biz getdik, onlardan kimsə qalsın və yaxud da ki, işimiz bağlanmasın, işimiz getsin. Və düşünməliyik ki, onların da haqqını verməliyik. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, Kullukum ra'in və kullukum məs'ulun ar ra'iyyəti. Hər biriniz Məsulsunuz, yəni hər biriniz əlinizin altında olanlardan məsuliyyət daşıyırsınız. Ata övladlarından, müdür işçilərindən. Hər birimiz öz əlimizin altında olanlardan məsuliyyət daşıyırıq. Əgər sən müdürsənsə, əgər Allah subhanahu wa ta'ala sənə o neyməti veribsə və sənin müəyyən səninlə yanaşı işləyən qardaşlar, namaz əhli varsa onlara fürsət yarat.
O geçsinlər, namazlarını qılsınlar, ibadətlərini etsinlər və xüsusən də cüməni buraxmasınlar. Və onların cüməni buraxması ilə sən səbəbkar olursan. Və sən səbəbkar olursan və hədisə daxil olursan ki, Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, mən sənnə sünnətən səyyətən fələhu vizruhə və vizru mən amilə bihə ilə yomil qiyamə. Kim bir pisliyə qapı açarsa, səbəb olarsa, onun qiyamətə qədər onun günahı ona gələr. Ona görə çalışmalıyıq ki, xeyrə, görün necə bizlər üçün şiddətli vəədlər var bu məsələləri etməyimizdə. Bunu dərk etməliyik və düşünməliyik ki, bir insana namazı, namaza getməyinə mani olmağımızla, cüməyə getməyə mani olmağımızla artıq bir biz qiyamətə qədər pis bir işin qapısını səbəbkarı olmuş oluruq. Və beləliklə, artıq biz savab əvəzinə günah qazanırıq, möhtərəm qardaşlar. Nəyin nəticəsində? Hansısa bir dünya malının nəticəsində. O dünya malı ki, onun sahibi Rəbbimizdir. Yəni, ruzi verənə vaxt ayıra bilmirik. Ən müsibətlisi budur. Ən dəhşətlisi budur ki, biz bir çoxlarımız ruzi verənə vallahi vaxt ayırmağa sanki paxıllıq edirik, əziyyət çəkirik. Başa düşmürük ki, yerlərin, göylərin, ruzinin, hər şeyin səbəbi, səbəbkarı, sahibi Allahdır, Rəbbimizdir. Ona görə, möhtərəm qardaşlar, bu məsələlərə ciddi yanaşmalıyıq. Çox ciddi yanaşmalıyıq ki, pis örnək olmayaq. Yəni, pis bir qapının, pis bir səbəbin səbəbkarı olmayaq, möhtərəm qardaşlar. Çünki bir qardaşın namaza getməməyinə, cüməyə getməməyinə artıq sən günah qazanırsan. Və o günah sənə yazılır. Və nə qədər ki, o getmir və onun səbəbini, məsuliyyətini sən daşıyırsan. Və heç zaman tərəddüd etmə. Xeyir işlərdə tərəddüd etmə. Və bil ki, ruzini Allah verir. Və görəcəksən ki, onun xeyri də, bərəkəti də, o işçinin sənin yanında işləməsi də daha gözəl olur. Daha gözəl tərbiyə alır. Allahın məscidlərinə getdikdə, elm məclislərində iştirak etdikcə, o daha da əmin, daha da etibarlı olur. Və sən də əcir qazanırsan. Necə ki, hədisin əvvəlində, mən sənnə sünnətən həsənətən fələhu əcruhə və əcru mən əmilə bihə ilə yomil qiyamə. Kim bir xeyrə səbəb olarsa, sən o qardaşı göndərməyi ilə, orada iştirak etməyi ilə və sən də bir xeyrə vəsilə olmuş olursan və beləliklə qiyamətə qədər də onun bəhrəsini, savabını sən qazanırsan, möhtərəm qardaşlar. Yəni, bu məsələlərə inşallah diqqət edək və çox ciddi, mühüm bir məsələlərdir. Qardaşımız Allah razı olsun xatırlatdı və hər birimiz üçün mühümdür bu məsələlər. Düşünək ki, Peyğəmbərimiz sallallahu aleyhi və sələmin sahabələri bir insan məsciddə iştirak etmədiyi zaman gedib ona baş sağlığı verərdilər. Düşünün bu nə deməkdir? Yəni ona sanki ölmüş kimi ona baş sağlığı verərdilər. Peyğəmbərimiz sallallahu aleyhi və sələm deyir ki, bir namaza gəlməyənin evini yandırmağı belə yəni içlərindən keçirərdilər. Düşünün, nə qədər onların qəlbində namaza qarşı olan nə qədər böyük əhəmiyyət var idi. Nə qədər böyük sevgi var idi. Çünki onlar onu layiqincə dərk edirdilər. Layiqincə onu düşünürdülər ki, bu dünyada müminin nuru, gözünün işığı namazdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm son nəfəsinə qədər əs-salah və mə mələkət əymənukum. Namaz, namaz, namaz və əlinizin altında olan malik olduqlarınızın yəni sahib çıxın deyə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm tövsiyə etdi son nəfəsinə qədər. Ona görə möhtərəm qardaşlar, namaza, xüsusən də cümə namazına və fərz namazlarına əhəmiyyət verməliyik.
ve imkanımız çatırsa, eğer bunu edebiliriksə, məscidlərdə adi namazları məsciddə qılmalıyıq. Cümə namazı onsuz da məsciddə olmalıdır. Cümə namazı başqa yerdə olmur. Cümə namazı məsciddə olmalıdır və hər birimizin də orada iştirak etməyi vacibdir, fərzdir. Ancaq qaldı ki, başqa namazlar nə qədər ki məscidə çata bilirik, bizim ora getməyimiz önəmlidir, möhtərəm qardaşlar. Orada iştirak etməyimiz, orada namaz qılmağımız. Və beləliklə, mümin yenilənir, təzələnir, imanı artır, Allahı xatırlamış olur. Çünki hər birimiz bu dünyada qafillik içində yaşayırıq. Qəflət içində yaşayırıq. Nəyə görə bizlərə məscidlər buyurulub, orada namaz qılmaq buyurulub? Çünki Allahı xatırlayaq. Və düşünün ki, bir insan bir ay məscidə getməsin. O insanda necə iman arta bilər? O imanın ləzzətini hardan ala bilər? İnsan aylardan məscidə getmir. O insan deyərsə ki, imanım artdı, o yalan danışmış olar. Çünki insan məscidə getdikdə, cəmaatda iştirak etdikdə, fərz namazını cəmaatda qıldıqda, baxırsan ki, onun insan təzələnir, yenilənir. Hər birimiz bunu hiss edirik, görürük. Çünki qəflət içində yaşayırıq. Cahil bir toplumda yaşayırıq. Hər kəsin getdiyi, işlədiyi cahil toplumlar var. İnsan məscidə gəlir və sanki özünü yeniləyir. İnsanın imanının artmasına təkan verir. Ona görə bu məsələlərə diqqət etməliyik. Hansı işdə olmağımızdan asılı olmayaraq düşünməliyik ki, hər şeydən öncə bizlərə ibadət etməkdir, namaz qılmaqdır. Ola bilər insan hər gün 5 namaza çata bilməsə belə, bacardığı namazlara çatsın. Gəlsin məsciddə qılsın. Xüsusən də işimizin olmadığı vaxtlar. Süb namazı, bir də işə namazı. Bu namazları ən azından bir mümin, çünki iş bahanəsi edə bilməz. Çünki bu vaxtlar hər kəs azad olur. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə buyurur? Bəşşirul məşşəinə fəzzuləmi. Gecə qaranlığında məscidə gedənləri müjdələ. Bin nuri təəmmət yevməl qiyamə. Açıq bir nurla onları müjdələ. Çünki gözəl bir müjdə var bizlərə ki, kim namaza, süb namazına və işə namazına məscidə gedərsə, onlara gözəl bir müjdə var. Qiyamət günü açıq aydın bir nurla Allah subhanahu wa ta'ala o qulunu müjdəliyir. Allah subhanahu wa ta'ala bizləri eşitdi faydalanlardan etsin. Allah subhanahu wa ta'ala hər birimizi namazın əhəmiyyətini dərk edib, namazı layiqincə dəyər verməyi bizlərə nəsib etsin. Və sallallahu və sallam alə nəbiyyina və həbibina Muhammed.